Hazırda Amerika Birleşmiş Ştatlarının New York şəhərində fəaliyyət göstərən Türk evindəyik və bugün ölkəmiz adına burada tarixi bir gün yaşanır desək yalan olmaz. Bildiyiniz kimi Azərbaycan xalçaları öz zəngin irsi və gözəlliyi ilə dünyada məşhurdur və bu irsi bugün Amerikada təbliğ edən bir həmvətənimiz var. Söhbət Təbrizdə doğulub böyüsə də ürəyi daimi Azərbaycanla döyünən Əmir Üskülüdən gedir. O Bostonda yaşayır, bir müddətdir ki Amerikada fəaliyyət göstərir və burada Qarabağda və digər Azərbaycanın bölgələrində istehsal olunmuş, toxunulmuş həmin o səsi, nəfəsi, əsirlərdən gələn xalçalarımızı qoruyaraq, toplayaraq Amerikalı sənətsevərlərə təqdim edir. Türk evi də bugün həmin bu sərgiyə ev sahibliyi edir. Elə gəlin, Əmir bəyin özü ilə söhbət edək. Xoş gördük Əmir bəy sizi. Salam, xoş gördük. Gəlin biraz sizi tanıyaq. Bilirik ki, Təbrizdə doğulmuşsunuz və uzun illərdir ki, Amerikada yaşayırsınız, Azərbaycan irsini təbliğ edirsiniz. Gedək Təbrizə. ...72-ci ildə anadan olmuşam və bir siyasi və eyni halda ticari bir ailədə boya başa çatmışam. Təhsilim normal olubdu. Sonra xalçaçılığa, yəni mən atamla birlikdə, ata məsləhində ticarətdə fəaliyyətimiz olub və xalçanın təməli mən atamdan öyrənmişəm. Ondan sonra baxmışam, görmüşəm ki, bu tam yetərli deyil. Niyə? Çünki mənim atam başqa antik əşyalar da satırdı. Mən belə qərara gəldim ki, ən yaxşı müəllim mənə bazar ola bilir. Və 4 il zamanımı yəni bir tacir əlinin altında keçirdim ki, xalçaların haqqında daha bilgim olsun. Və ondan ayrıldım, 4 ildən sonra özümə bir mağaza açdım bazarda. Və normal xalçaların alım-satımı ilə məşğuldum və bu mənə yetərli gəlmədi. Yəni mənim bu ruhuma uyğun sadəcə bir vasitəçi dəllal kimi al-sat. Yəni, o qədər də mənə maraqlı olmurdu, mənim ruhumu doyurmurdu. Biraz sufilik var məndə, biraz da yox çox. O toxunduğum, yediğim, işdiğim və məşğul olduğumun ruhi əhvalatı mənim üçün çox önəmlidir. Normal xalçaların 50-60 illik belə xalçalar qanıq vermədi və üz gətirdiyim qədim xalçalara və qədim xalçalarda istər istəməz biraz baxmağa ehtiyac olur, təmirata ehtiyac olur və təmirçilərlə daha çox irtibatda olduğum zaman əslində biraz da onların qatqısı məndə çox oldu. Yəni, fərqli-fərqli xalçaları görməqla və üz gətirdim ki, xalçaları daha tanımaq üçün xalçaların içini öyrənəm və bunu da sadəcə və sadəcə təmirçilik öyrənsə birisi bunu başa düşər. Və xalçaları da tanımaq üçün structure, yəni yapı bilmək lazımdır. Və mən özüm, öz işləyənlərimdən onlara ki, xalça verərdim, təmir elərdilər. Gedərdim, oturardım, baxardım, soruşardım və yavaş-yavaş onların kənarında xalça təmirində öyrəndim və bu mənə çox böyük kömək oldu. Yörələrin, şəhərlərin, ölkələrin xalçaları, yəni fərqli-fərqlidir. Yəni, bunun için bilməkdən insana köməklik edir ki, daha o tam həm yaşın deyə bilsin, həm haraya aiddir, hansı yörəyə aiddir, onu bir ekspert kimi desin. Bəs o hiç danışmadınız ailənizdən. Ümumiyyətlə ailənizdə bu Azərbaycan sevgisi, yəni bu tarixə bağlılıq, irslərə bağlılıq. Əlbəttə ki, yəni dediğim kimi antik əşyaların içində böyümək istər istəməz o sevgiyi də yaradır. Biz 4 qardaşı, mən ikinciyəm. Məndən böyük, 2 yaş böyük, məndən çiçik 6 yaş və ən çiçiyimiz 10 yaş məndən böyükdür.
çiçikdir. İkisi Təbrizdə, ən çiçiyimizdə 16-17 ildir Naxçıvanda yaşayır. Oranın konservatorlarını qutarıb kəmançə üzrə. Məndə də tar həvəsi olubdur. Mən tara biraz gec başlamışam, amma yəni o içərini necə deyim? Öyrənmək istəməmişəm ki, gedim tardan mən pul qazanım. İstəmişəm ki, mənim içərimlə özümü barışdırsam. Yəni bir boşluq var idi, onu musiqi ilə doldurmaq. Və bunlar hamısı əl-ələ verdi, mənəviyyatı gücləndirdi. Və bu xalça eşqi də simbollarla başladı. Yəni bir təh bu dəyir, yəni xalça dedim, toxusunlar, sal ayaq onun altına istifadə edər. Özəlliklə bunun sevdasın məndə yörük xalçaları daha çox canlandırdı. Niyə? Çünki yörüklərimiz, biz Elatda deyirik, onlar öz simgələrin, öz damğaların, özlərinə aid nə varsa da sinədən siniyə keçib anadan anaya, balıya və onları əks etdiriblər. Və bu mənim üçün çox böyük həyəcan yaratdı ki, mən hardasa bir iki il ərzində Muğandan ta ki Savalına qədər çək-çək gəzmişəm o yörüklərin bütün obalarına getmişəm və onlarının diyaloga girmişəm, ruhi əhvallarını tanımağa çalışmışam ki, daha çox öyrənim ki, nədir, tarixi önəmli faktlar daşır. Və belə olub, mənim yəni bu fəaliyyətim ilə ilgili, bilirsiniz, İran adlanan ölkədə bir tək farslara meydan çox tanınır. Təəssüflərlə, biz anadan olandan elə bir suçlu kimi dünyaya gəlirik. Niyə? Çünki birinci dilimiz fars dili olmur. Və mən də bir yəni, sənət adamı kimi öz türk dilimizi və musiqimizi, rəqslərimizi qoruyaraq və hətta buna maddi köməkliyim olaraq Təbrizdə olan yəni, fəaliyyətlərimizi dəstəkləməklə ki, saxlayaq, qoruyaq, qalsınlar. Və hökumətin bu xoşuna gəlmədi təəssüflərlə. Mənim də ailəm siyasi bir ailə olduğuna görə çox böyük baskılar oldu. 2006-da əyaqlanmalar oldu Təbrizdə ki, türkləri hamam böcəyinə bənzətmişlər qazetədə və çox böyük etkinlik oldu və oradan yavaş-yavaş insanları tutmağa başladılar ki, mən də onların biriydim. Hardasa bir 4 ay sorğu sualdan sonra bıraxdılar və bu bir... Yani, səbəb nə idi dediniz? Mənə separatçı, yəni bölücü hükumətə qarşı isyan. İnsanları bölücülüğa soğuk verən, yönləndirən. Ondan sonra bir il sonrasında tam o onun il dönümü gəlirdi o ayaqlanmanı ki telefonla məni şeyə çağırdılar, İranın istihbaratına və o zaman mən Tehrandaydım və dedilər ki, gəl, burada bir söhbətimiz olacaq. Dedim, gəlləm. Sabahsı baxdım, gördüm ki, mənə, dedim, bir həftə sonra gələcəm. Mənə telefonlar gəldi ki, əmir, sənin çəkin var bizdə dostlardan. Ki, pula, çəkimin pulu yoxdur. Dedim, məyə ola bilər ki, pulum olmaz. Mən başa düşdüm ki, blok eləyib mənim bank əkantlarımı. Və daha orada yani o təcrübəyə dayanaraq orada qalmağa tərcih vermədim və
ayrılmağa qərar verdim və oradan Türkiyəyə keçdim. Türkiyədə Birləşmiş Millətlərə başvurdum. Və bir 4 il çəkdi ki, oradan da mən Amerikaya gələn. 2012'dən buradayım. Ən azı güvəndiyəm. Bilirəm ki, bundan sonra birə-bir də olmasa uzaqdan yenə tutduğumuz yolu devam etdirəcəyəm. Çox gözəl. Biraz da gedək, yəni bu xalçaçılıqla olan marağa. Dediniz ki, atanız bu işin əsasını qoydu sizin ailənizdə və ondan əsinlənərək yola çıxdınız. Bəs onun arxivlərində nələr vardı və yəni biraz da atanızdan danışın. Atam da dediğim kimi çox qədim xalçalar, yəni ən qədim 100 illik xalça olurdu. Yəni çox qədim ixtisasında dəyirdi. Mən özüm yəni başlamışam deyə bilirəm. Qədim xalçaları tanımağa mən özüm başlamışam. Və imkanların az olmasına dayanaraq, çünki qədim xalçalar da təəssüflərlə İranda, yəni Təbrizdə də qalmayıbdı. Məsələn, orada bir 150 illik xalça tapmaq çox çətindir. İndisə də. Elə o zaman 15-20 il qabaqdır. Çünki hamısı daşınıb çıxıbdı və Avropaya və ya Amerikaya gəlib. Antik xalçaların həqiqi antik xalçalar, məsələn, belə Səfəvi dönəminə aid xalçaları ancaq-ancaq Amerikada çox görə bilərsən və ya Avropada görə bilərsən. Satılıb eləmi? İrandan satılıb? Böyük. Əlbəttə ki, hə, çıxardılıb, satılıb və kollektorlar alıb. Sevənlər, bizim yəni mənim müştərilərim və tanıdıqlar ki, xalça ilə ilgili şey, yəni irtibatları var və sevirlər. Çoxunluqla onlar yəni Amerikada və Avropadalar. Kolleksiyanızda olan ən qədim xalçanın ömrü nə qədərdir? Katalogda katalog elədiyim ki, Azərbaycan xalçalarına xas aiddir. 13 əsər var. Bunların biri miniaturdur. Miniatur 16-cı əsrə aiddir. Xalçalar o Azərbaycanın, yəni Azərbaycanda toxunan ən qədim xalça ancaq 17-nin sonu olubdur. Mən ondan daha qədim xalça görməmişəm Azərbaycanda. Amma Səfəvi deyəndə Səfəvi bir tək Azərbaycan olmayıb ki, bütün bölgəni o zaman İsfahan xalçası olubdur ki, türklərin başkənti olub. Məndə vardı 16-cı əsrə aid, 16-cı əsrin sonlarına aid İsfahan parçası var. Burada gətirmişdim, sərgiləndirdim. Və daha qədim də var, 15-ci əsrə aid məndə var. O da yenə yəni Azərbaycan adı altında getmir. O Türkiyə adı altında gedir. Yəni Anadoluya aid. Fragmented o da, yəni bir parçadır tam deyir. Azərbaycan ümumiyyətlə bu səfərlər də daxil olmaqla da deyir sizə bəlli konkret tarixə əhatə eləyir. Bax o illərdə siz artıq bir mütəxəssis kimi yetişmişsiniz də, o illərə aid olan xalçalarda nədir önə çıxan, nədir mesaj və niyə bu qədər dəyərlidir, niyə bu qədər zəngindir irsimiz? Əlbəttə ki, baxın, mənadan uzaq deyir, özəlliklə saray xalçaları, bunlar ünlü məşhur dönəminə gedəndə, yəni məşhur ustaların əlinin altından çıxıb bu dizaynlar və bunları onlar da mənəviyyata dayanaraq ad apara bilirəm, Sadiq bəy Əfşari, Əfşar Təbrizdən doğulub, o zaman İsfahana gedib, yəni Şahın vasitəsi, Şah Abbasın vasitəsi ilə. Bilirsiniz, sənətin patlayışı deyə bilirəm, Big Bang deyə bilsək, Səfəvilər dönəmində olub, məxsusən Şah Abbas zamanında. Şah Abbas
sənətə çox düşkündür. Çox adam bilməz. Deyərlər bəs ki, İsfahan elə Farslar İsfahan eləyib. Yox, İsfahan eləyən əlbəttə ki, birinci Səlçuqlular olubdur. Sonra Səfəvilər payitəxti Təbrizdən Şah Təhmasib Təbrizdən daşıyıbdır Qəzvinə və sonra Şah Abbas Qəzvindən daşıyıbdır İsfahana. Gedəndə də Təbrizin ətrafından və Təbrizdən Culfadan çox böyük sənətçilər aparıbdır və İsfahanı həqiqətən də İsfahan eləyən türklər olubdur. Və orada təbii ki, nəqqaşlar və xalçaçılar bu dizaynları mənəviyyat olaraq da şairdir, məsələn, Sadiq Bey Əfşari. Həmişə, yəni, öz şagirdlərinə kitabı var, şeir çərçivəsində ötürübdür öz şagirdlərinə və yəni 7 faslar deyirlər həft şəhri eşq, yəni eşqin 7 basaması, 7 mərtəbəsi belə deyər. Orada həm Mevlana'da da bunu, yəni daha qabağa geçsək, Mevlana'da da bunu deyirik. Oradan yola çıxaraq onu qatıb, yəni bilirsiniz də, qədim irfanda paçatlı sözü deyərdilər, açıq deməzdilər ki, məsələn, get məsələn su gətir, belə demək. Bunu ima və işarələrlə anladardılar irfanda ki, alan alsın, açıq heç bir zaman olmayıbdır. Və bu mərtəbələri də onlar öz şagirdlərinə ötürüblər. Və bu xalçalarda da biz görürük ki, sembolları, bağlantıları, Xətai xalçalarında ya İslimi xalçalarında bu Nilufərin, əcdahanın, güllərin nəxşi nədir? Niyə bir gül, məsələn, baxırıq ən qədim xalça 15-ci əsrə aid Səxəvilərin yəni Ərdəbil xalçasıdır. Londonda muzənin adı adımdan çıxdı. Orada var. Baxırıq xalçaya görürük ki, islimilər nə qədər gözəl işlənibdir. Bunlar yəni hesab-kitabsız dəyirdi. Və məna var. O mənanı axtarıb və o mənadan ləzzət aparıb anlamaq lazımdır. Xalçanı oxumaq lazımdır. Əsas da mən belə baxıram ki, xalça bir kitab kimi bir varlıqdır. Bunu oxumaq lazımdır. Bunun dilini öyrənmək lazımdır. Təəssüflərlə belə deyim ki, yeni yetmə nəsillər xalçalarla çox maraqlanmırlar. Niyə maraqlanmırlar? Çünki bilmirlər. İndi siz bir uşağa götürün, məsələn, Azərbaycanda bir kiçik uşağa götürün, verin. Məsələn, bir ayrı dildə, fransız ya ingiliscə oxusun. Oxumağı bilmir, hardan oxuyacaqdır. Sadəcə belə vərəqlar bir tərəfə qoyar. Ona görə... Maraq olmalıdır məncə, sevgi olmalıdır ki... Əlbəttə ki, əlbəttə ki. Mənə bir də ayrıyətən bir həvəs dediğim, yəni bir... Səbəb də olması lazımdır ki, bunu insanlar belə çəhsin özünə. Yoxdur. Məsələn, təəssüflərlə adam gələk gözü görəd götürə də. Göz görməyəndə necə olacaqdır? Hardan imkan ola bilər? Onun üçün təməldən başlamaq lazımdır. Və mənim projelərim var, bu projelərimi yazmışam səfirliyimizdə və istəmişəm ki, imkan yarana bilsə Azərbaycanda Turan adı altında, nə tək Azərbaycan, yəni Turan adı altında bir araşdırma, eğitim, qoruma və bir Turan muzəsi yaransa, nə gözəl olar və mən
həqiqətən e-mailimdə də yazmışam ki, mən ömrümün geri qalanını təmənnasız, yəni bu yolda öz qazandığım təcrübəni yeni nəslə ötürməyə hazıram. Əmir bəy, biraz gəlin bu mövzuya təkrar dönəcəyik. Ancaq biraz gəlin bura gəliş hekayənizdəki hekayənizə bir nəzər salaq. Gəldiniz bura, bu xalçalar necə toplanıldı? Oradan gəldiniz və sıfırdan başladınız. Necə oldu bunları əldə etdiniz? Yəni mən gəldi 2012-də bura gəldiyimdə bir böyük firmada xalçaçıdılar. Orada bir ekspert kimi işləməyə başladı. Hardasa bir 2 il yarım onlarla işlədim və belə qərara gəldim ki, çıxım və özümə işləyim. İşi bilmək mənə çox köməkliyi oldu. Çünki yəni burada öyrənməmişəm ki, bilgini özümlə gətirmişəm. Heç yadımdan çıxmaz. Birinci gün idi, mən işləyirdim iş yerimdə. İş sahibi gəldi mənə dedi ki, sən bu işi mənə öyrət. Yəni xalçalar nə deyir, nə dəyir, o hara aiddir, bunlar mənədir. Mən də dedim, əlimdən gəldiyi qədər köməkliyi edərəm. Və bunu demək istəyirəm ki, bu bilgi məni biraz qabağa saldı. Yəni 10-11 ildir indi burdayam və 11 ildə hər kəslə, yəni professional xalçaçılarla burada ümumiyyətlə hamı tanır məni. Bir çox dünyada da tanırlar. Soruşurlar ki, sən bu 10 ildən nə cür gəldin bura çatdı? Yəni, 10-11 ildə. Yəni, bilginin sayəsində. Bizim ticarətdə hər kəs bildiyi qədər mənfəət aparar. Bir çox insanlar belə düşünürlər ki, məsələn, da, bunu mən getmişəm, məsələn, bu xalçanı akşından almışam, atıram 10 dolara. Mən bilirəm bunun dəyəri nə və nədir daha. Əgər 100 dolara satırsam, mən bilgimin çörəyini yerim. Dəyər verirəm, alıram, qururam, qoruram və həqiqi sahibinə ki, bunu bir ömür daha yaşadacaqdır, ötürürəm onu. Bilgi əsərində. Sonra gəlib, bəs almağı necə elədiniz? Haradan tapdınız bu xalıları? Bu nadir əsərdə. O da gözəl sualdır. Həqiqətən o əncizəni mənə verən, yəni nə səbəb oldu ki, mən bu daha çox belə enerjimi qoyam. Gəldiyim Amerikaya gəldiyim illərdə başladı yəni 2012-ci ildə buranı axtarırdım görəm ki, xalça sevənləri var, bir dərnəyi var. O sonda tapdım ki, New England Rock Society var. Oraya getdim, üzv oldum və onların eventləri olurdu. Və bir gün oranın üzvlərindən biri, bir xanım vardı. Məni dəvət elədi, bizim muzeyimiz vardı. Gəl, bax. Mən də getdim muzeylərinə. Erməni muzeyi idi. Və yoldaşı da orada idi, yəni ikisi o erməni muzeyi. Watertown-dadır, Boston'un yaxın. O gəzdim, baxdım xalçalara. Erməni xalça muzeyi. Bütün yəni ayrı əşyalar. Antik muzey. Antik muzey. Onu baxdım, gördüm Azərbaycan xalçaları var burada. Azərbaycan xalçaları erməni xalçası adı altında. O bir tərəfə, bir də bizim musiqi alətlərimiz var. Tar, kəmança, nağara, tütək, ud qoyubla ora erməni musiqi alətləri adı altında sərgilirlər və insanlara tanıtırlar. Muzeydi, düzdür? Muzeydi bən. Elə yazsaz internetdə Watertown Erməniyanı yazıb çıxar. Bu mənə çox toxundu həqiqətən. Bir söz demədim orada və sağollaşdıq, çıxdı. Mən belə qərara gəldim ki, yəni eləyə biləm, biliş görə biləm. Və sonra 2014-də eşitdim ki, Azərbaycanda bir dənə xalça muzeyi açıldı. Bu çox məni fərəhləndirdi. Yəni sevinc qaynağı oldu biləmə. Mən öz imkanlarım daxilində də
axtarırdım ki, alam, yığam, özümə bir özümə aid yani bir koleksiyonum olsun. Bu mən sərgilərim olur Amerikanın daxilində. Kaliforniyada, Santa Barbara'da bir sərgim var idi. Orada bir ünlü koleksiyoncuyla tanış oldum. Adı Jim Dixon'dı. Vəfat elədi təəssüflərinə 2020'de. O, bu sərgim mənim 2018'inde idi və birə-bir Jim Dixon'ı ad olaraq bilirdim. Sərgiyə gəlmişdi, orada tanışdı, çox söhbət elədi. Mən dəvət elədi evinə. Evi tam bir muzə kimi. Yəni, onu da elə, Google eləsəz, görərsiniz ki, evi nəzirdir. Hər tərəfdə xalça. Yəni, indi bura bir muzeyə oxşur, amma onun evində xalçalar belə yan-bayan, yəni heç məsafə də yox, o qədər xalçası var. Dünyanın hər bir yanında. Həqiqi xalça sevər, mən onu gördüm, yani o qədər ləzzət aparırdı. Şeir kimi danışırdı, yani bir xalçanın haqqında, sanki məsələn, insan öz balasının haqqında nə cür danışar, öcür. Və mən bu xalçaların, böyük xalça, saray xalçaların orada gördüm, onun evində, kolleksiyasında gördüm. Və çox bəyəndim, və biləsində dedim ki, bunlar, yani mən hədəfim belə, budur. Dedi sənə yaxşı arzularım var ki, axtarasan, tapasan. Yoxdur ki, yəni zarafat içində öyle. Bunların keçmişi zaten var və rekord olub ki, hardan alıbdı o, niçəyə alıbdı, nə zaman alıbdı. Və təəssüflərlə 2020'de mən eşitdim ki, vəfat eləyib və çox maraqlandım ki, bunun kolleksiyası nə cür olacaqdır. Və xoşbəxtlik məndən idi, şans məndən idi ki, bizim şəhrimizdə Skinner Auction House vardı. Çox məşhur, dünyada tanınmış Auction House-dır. Və bunlar orada satışa çıxdı. Və mənim çox yəni, zaman açısından gedib baxıb, yəni bir dəfə baxmaqla olmaz, o yan bu yan. Və bu imkan yarandı ki, mən bu xalçaları orada aldım və belə deyirdilər, təəssüflərlə çox tikə parça olmuşdular. Bunların bütün işlərin təmirat ki yox, conservation özüm eləmişəm. 5 ay vaxt qoydum bu kolleksiyanı bütün bərkitmək işlərin özüm eləmişəm. Və ləzzət aparmışam ki, bunları qoruyaraqdan heç yadımdan çıxmaz. Mənim yəni işimi, ticari işimi evimdən idarə edirəm. Evimin alt qisməti mənim qaleriyam və iş yerimdir. Yuxarıdakı yaşırıq. Oradan çıxardı, gələrdi, deyirdi ki, gəl axı, deyəm, gəlirəm də, acalmadan sən, deyəm, gəlirəm də, ruhən zevq alırdım. Yəni, 5 ay mən həqiqətən bunların təmiratında ləzzət apardım. Və indi də fəxrinə, öz adıma yox, Azərbaycan adına, artıq deyə bilirik ki, Azərbaycan xalçasıdır. Qarabağ bu hamısı Qarabağda mı? Tohar toxunub bu xalçalar? Bu saray xalçaları Qarabağ və Qubadan toxunubdur. Niyə orada? Biz bura necə gəlib çıxıb, Əmir bəy? Niyə oradan? Niyə oralarda? Səfəvi xanedani Təbrizdən Qaradağa, Qarabağa və Quba yaylalarına avlanmağa gedərdi. Və yəni yazın o sərin vaxtını oralarda keçirdərdilər. Öz çadırlarında və obala zatlar yurdlarında bu xalçalardan istifadə ediblər. Söz sual gələr ki, hətta orada sərayları da olub bilirsiniz, o səraylarında da bu xalçalardan istifadə ediblər. Ona görə bunlar daha çox yıpranıbdır. Söz, yəni işlənib daha. Çox sual
verirlər ki, niyə məsələn Təbrizin xalçaları ya məsələn İsfahanda toxunan xalçalar daha incə olubdur, daha zərif olubdur. Çünki orada oranın yaşamı ilə təbii ki, oranın yaşamı heç vaxt bir olmayacaq. İnsanlar ora gedib ayaq yani başmağı ilə çıxıb, yani o qədər diqqət olunmayıbdır. Biraz da qaba dediğimiz yani şey olubdur. Yani incədən şey olub, qalın olub. Və təbii ki, oranın da öz simbollarından istifadə ediblər. Əjdahanın çox işlənirdi. Niyə əjdaha? Əjdahanın bizim kültürümüzdə mənası qorumaqdır, müsbət enerjidir, mənfiyə qarşıdır. Çox istifadə olunur və bu xalçalarda da çox vardır. Əjdaha və Phoenix, nə deyər o? Enkaguşe. Arxanızdakı xalçadan bəhs edin. Çox Qarabağ xalçasıdır. Harada toxunub bu? Qarabağda. Qarabağda toxunubdur. Strukturu da tamamən Qarabağdır. Bu öz xüsusunda çox nadirdir. Bu palmet gülləri vardır və bu balıqdır əsas da bu. Bu qədim qeydir Zərtüşt şeylərinə də, yəni tarixinə qeydir. Bilirsiniz ki, o zamanlar günəş böyük bir tapınaq kimində ateş namına sevilib və bu ateşgahlarda ateşgədələrdə bilirsiniz də otu hər zaman canlı tutmağa çalışıblar və oranın da ot sönməsin deyə bunların iki nəfər keşişçisi olardı və o keşişçilər vardı, şəkillərdə var, məndə arşivimdə var, tapıb verə bilərəm. Yəni istəsəz əlavə eləsiniz. Orada o keşişçilər paltarları balıq paltarı kimindir. Əllərində belə zadov neyzə olur, balıq paltarı olur. O günəşə də mitra deyərdi. Yəni o zaman Zərtüştlər mitra deyərdi. Və mitra ateş, günəş və bunun iki dənə keşişçisi. O iki dənə keşişçi əsas da belə görsədim, bu balıqlar iki dənə olubdur. Baxın, məsələn, burada bu haşiyəsində var. Bu həmin mitradır və bu iki dənə balıqdır ki, bunun ətrafında çönür və onu qorumağa çalışır ki, sönməsin. Və bu böyüklükdə, yəni bu dizaynı, bu yapraq deyirlər, amma əsas da bu balıqdır ki, bunun daha qədim versiyonları tamamən balığa daha çox oxşadılıbdır. Alıb sahiblənmək lazımdır. Yəni, savaşmaq lazımdır. Mən savaşmışam indi. Fəxrini deyirəm, bunlar Azərbaycan xalçası. Etiraz olan varsa gəlsin. Çox maraqlıdır sizə. Mənim Washington Ticaret Palatasındakı sərgimdən sonra, haradasa bir iki ay ondan sonra idi. 800 gün geçdi orada sərgimiz. Ondan sonra mənim öz qaleriyamda sərgi devam elədi. 10 gündə orada oldu, 10-undan 20-sinə qədər. 7-ci ayda idi. Və orada çox insanlar gəldi, yəni mən soruşmurdum sən haralsan, əsən. Sonra mənə telefon gəldi ki, biz maraqlanırıq sənin kolleksiyanına. E-mail adından bəlli idi ki, erməni adıdır. Və e-mailə ek olaraq da bir dənə o erməni xalçası Kanada'dan ekspert olarak oraya yani əklənmişdi ki, biz bu xalçaları istirik alaq və icazə versəniz, məsələn, ekspertimiz də gələr, baxaq. Təşrif edirdilər. 3 milyon dolar mənim bu 13 dənə əsərə
təklif elədilər. Mənim də cavabım satılıb dedi. Nə deyə bilərdim? Bu e-maillərimi də, yəni mənə gələn e-mailləri həm Natiq bəyinə, həm də səfirliyimizlə paylaşmışam ki, yəni onların da bilgisi olsun. Bilirsiniz, 3 milyon dolar Amerika'da böyük buldu. Dünyanın hər arasında adamın zindecanlığını bu tərəfdən o tərəfə elər. Şükür Allaha var, indi də geçiniruq, yəni acımızdan ölmürük. Ən azından bunu dayana biləcək qədər ki, o öz misiyamı da yəni yerinə çatdıracaq qədər davam edərəm. Var şükür, gəlirimiz də var. Amma bilirsiniz, hər şey pul dəyər ki. Onda bə mənim geçmişim, mənim bu sözü bir neçə dənə yaxın dostlarımla da paylaşdım ki, belə bir təşrif olubdur. Mənə satıydın deyirdiniz, dedilər də. Niyə satmadım? Onda mənim sözüm bu oldu. Və geçmişim və bibilə verdiyimiz Azərbaycan uğruna əməyimiz. Mənim sabah balam qalxar mənə nə deyər? Sən Azərbaycan üçün bibilə çabaladın, Erməniyə sattı. Siz düşünün ki, dünənlərim, bizim dünən gecəki bu sərgimizdə sən ermənilər elə isəydilər və bunları sən erməni adına əks etdirsəydilər dünyaya nə olardı. Amma bizim öz adımızın, öz adımıza çıxdı. Təbii ki, Natiq bəylə də, yəni hədəfimiz budur ki, Allah qoysa, işlər də yolunda geçsə, inşallah Şuşada, mənim arzum budur ki, mədəniyyət ocağımız Şuşada və ya Bakıda artıq bunu dövlət qərar verməlidir. Böyük məmnuniyyətlə götürüb burada sərgiləndirmək və öz millətimizə də sərgiləndirmək istərəm. Niyə ki, yox? Doğma topraqlarına qayıtsınlar. Mənim yəni, sərmayamdır da. Yəni, bu kolleksiya necə deyim? Mən ki, satmayacağam. Yəni, mən öləndən sonra ola bilər ki, çıxsın da bir yeri. Yəni, mənim evladlarım ola bilər ki, bunları satsın. Amma necə deyim? O tək projəmin üstündə, üstündə projəmə dayanaq Azərbaycan dövləti tərəfindən təklif gəlsə, projəmi qəbul edəsələr, mən də böyük məmnuniyyətlə bunları bu projəmin içində Azərbaycana qaytarıram. Niyə ki, məndə qalıb bunlar gərək muzədə ola, bizim yəni, insanlarımız, uşaqlarımız gələlə baxala, görələ əczadların əlindən nələr çıxıbdır. Bunlar gəldi, getdi, mənim istorizmdə qaldı, bir də havaq çıxacaq, sərgilənəcək. Bəs Əmir bəy, maraqlıdır ki, o adam o bunu aldığınız Amerikalı necə gəlib bunu Qarabağdan, necə gəlib çıxıb o xalçanı? Yox, Qarabağdan o almayıbdır. İllər, illər içində də o da bunların qaydı zadı var, rekordu var da. Məsələn, mən yazmışam kataloğumda. Londra'da çıxıb publish olubdur. Hamısı bir arada yox. Bəs hansı adından? Qarabağ xalçaları adı ilə? Caucasian adı adı. Qafqazlar. Qafqazlar, bəli. Təəssüflərlə. Yəni, indi düzəliyib. Haradasa 7-8 il bundan qabaq bütün Azərbaycan xalçaları Qafqaz xalçaları adı altında gedər. Onun da tətinməsini çox yaşamışam mən. Facebookda vurguluya ki, Azərbaycan xalçasıdır. Və biraz, necə deyim, şəkili doğru düzgün çəkməqla təqdim eləmək özü də çox önəmlidir da, bilirsiniz. Bəli, bəli. Mən heç bir zaman xalçanı əyaq altına salmamışam ki, gəlsinlər insanlar. Hər zaman bunu qorumuşam və gözəl onun üçün bir qab hazırlamışam ki, çərçivədə olsun və təqdimatı gözəl olsun. Mənim hədəfim budur ki, əyaq altından çıxsın, baş tacir yax. Bizim bu milli irsimizi, sərvətimizi.
indi ikinci serginizdir bu burada, düzdür mü? Amerika'da ikinci serginizdir. Bəli. Plan da sadəcə satış deyil, sadəcə Azərbaycan işini təbliğ edir. Əlbəttə ki, əlbəttə ki, bunun da mənə də xeyri budur ki, insanlar tanır da ki, mənim kolleksiyamı seyircilər. Daha genişləndirir mənim həm ufuqumu, həm də çevrəmi. O da Mədəniyyət Nazirliyinə müraciət etmişsiniz artıq. Mədəniyyət Nazirliyinə mən yazdım, bəli. Onlarla da irtibata getdim, amma hər hansı bir mənə bir geridən dönüş olmadı. Hətta muze ilə də danışdım. Yəni, bilirsiniz, peşəkarlıq aparır bəzi şeylər. Yəni, yanlış, ümid edirəm ki, yanlış anlaşılmasın. Bir, necə deyim, xalça heç bir obisi incə sənətdə şeylərə bənzəməz, sənətlərə bənzəməz. Xalça peşəkarlıq götürər. Təbii. Sən xalçanı bilməsən, heç bir iş görə bilməsən. 10 dana da universitə qutarsan, xalça haqqında heç bir iş görə bilməsən. Sadəcə şəkillərdən, kitablardan o qədər bilə biləsən. Akademik təhsilini aldınız mı bunun? Mən İslam sənət əsərləri uzaqdan oxumuşam, Təbrizin kimdə. 4 ildir. Yəni, onların mənə verəcəyi heç bir izat yoxdur. İnanın, sizə inandırım ki, yəni, onlar məndən cəhddən soruşardılar ki, buna da bir gəbi bax gör, bu xalça nədir, neyini yəbilir. Yəni, praktikada öyrəndiniz. Əlbəttə ki, ən böyük müəllim bazardır, market. İnsanlar bir-birindən tacirlər alırlar, kollektorlarla irtibatlar. Yəni, buradadır. Bir də ki, aşiq olmaq lazımdır. Mənim ekspert olmamın və dünyada söz sahibi olmamın səbəbi insanlar, belə deyim də, çörəyi ağzına yiyir, qulağına yemir ki. Yəni, görürlər ki, bir xalçanın yaşı haqqında əgər mən bir söz deyirsəmsə, bunu təcrübəmə dayanaraqdan deyirəm. Bu, dünən də bir sual elədi, bir sərgiyə gələn insanlardan. Cənab Səfir də orada idi. Deyir ki, necə? Mən də deyim ki, bax, rəngin kalitəsi, ondan sonra oxidation, yəni o illər arasında rəng, hansı rəng nə qədər dönər. Və bir də toxunuşun, o nəxşələrin quruluşu. Bunlar hamısı bəllidir, yəni nə qədər qədimə getdikcə o qədər sadələşir. Son xalçalara baxanda, məsələn 19-cu əsrlərə baxanda görürsünüz ki, daha çox qalabalıqdır. Nəxşələr bir-birin basıbdır. Amma daha qədimə getdikcə görürük ki, klasik xalçalarda özəlliklə görük xalçalarında. Əmir bəy, bu ermənilər dediniz. Mənə maraqlıdır ki, onların bəs sərgilədiyi, onların kolleksiyalarında olan xalçalarda necə, Azərbaycana uğurluq, belə şeylər varmı? Məsələn, düşünürsünüz ki, o ermənilər sizə müraciət edənlər alıb onu öz kolleksiyalarına daxil edərək erməni xalçaları kimi təqdim edəcəkdir? Əlbəttə ki, şübhəsiz. O ilk cavab da bizim toprakları götürüb erməni toprağı adı altında sahiblənmiş idilər. Siz düşünün ki, bizim sənətimizi, yəni xalçalarımızı niyə eləməsin? Əsas da onlara deyir ki, gəlir, deyirlər də, deyirlər ki, bax, bizim burada yaşamışıq, bu da bizim sənətimiz. Çox xalçalar da götürüb də qədim zaman için dəyişdiriblər, erməni yazılar izafə ediblər, toxuyublər. Bəli, bu işləri çox görüblər. Tarixi xalçalara. Bəli. 19-cu əsrə aid. Əlavələr edib. Bəli, əlbəttə ki. Bizim çələbi dediğimiz xalçaları bir çoxunda bu işləri görüblər. Şuşa xalçaları da eləyiblər. Bəli, nümunələri vardır. Burada Amerikada? Bəli, burada.
Onlar muzeylərdədir mi? Bəli, muzeylərdə, bir də şəxsi kolleksiyalardır. Bu mənim əlimdən bu gəlir Azərbaycan haqqına indilik. İndilik bu gəlir. Mən dediğim kimi də, mən istəyirəm ki, yəni Turan muzeyi olsun və oranın demirəm baş ekspert kömək bilirəm ki, Azərbaycanda da xalça bilənlər var əlbəttə. Mən də az çox dünyanı bilirəm, bilirəm hansı xalçalar, hansı kollektorların əlindədir. Necə eləmək olar? Köməklik edən yəni, Turan muzeyi qurulsun. Bir tək yəni Azərbaycanda Azərbaycan xalçaları olmasın. Məsələn misal verə bilirəm, İstanbulda Topkapı Sarayı muzeyi vardı. Ya Sultan Əhməddə İslam sənət əsərləri muzeyi vardı. Yəni bir tək türk xalçaları, Türkiyə xalçaları. Yəni bunların hamısını mən bilirəm ki, ən gözəl yeri bizim müdrik prezidentimizin yəni mənim layihəm gedib onun əlinə çatsa, mən bilirəm ki, bu Turan adına olduğu üçün o da mənə dəstək verər. Mən özüm üçün heç bir şey istəmirəm. Bunu canı gönlümdən deyirəm. Yəni eləsəydim və satardım da, heç kəs də bilməzdik. Deyərdim od tutdu yandı. Kim məndən soruşa zadiş bunun yanıqların gəldi. Amma mən özüm, mənim öz içəriyim. Canın sipər eləyib savaşanlara baxanda ki, topraqlarımızı alsınlar. Naqqədə əsker öldü, şəhid oldu. Yəni onların, mənim bu işim bir, onların bir damla qanı olmaz. Ola bilməz. Onlar canını ortaya qoydular. Mənim əlimdən bu gəlir. Bunu eləyə bilirəm. Azərbaycan adına bunu eləyə bilirəm. Təbrizdə də olanda da yəni, dostlardan hər hansı ki istirdi bir konsert versin Azərbaycanda, yəni oxuyandı, indi çalandı, yəni musiqi həvəsi var, istəyir özünə bir yer zədlət. Mən onlara da, yəni öz cibimdən onlara da köməklik, əlimdən gələn köməklik elərdim. Biz əl-ələ verməliyik, özəlliklə yeni nəsil. Yəni, indi yollar açıqdır, yəni adam baxır burada diasporalarda, gənclər də gəlirlər, Amerikaya gedirlər. Və həqiqə bu bəzənmiş də simasını görürlər ki, heç yoxdur. Bir daha Amerikalı ilə oturun, bu qədər söhbət eləyə bilməzsiniz ki. Razıyam. Amma bizim kültürümüzdə, bir dənə bizim belə çay məclisimizdə nə təntəraqlı, çay, sadə çay içilir. Bəli, bəli, kesinlikle bəli, tamamilə razıyam. Belədir. İndi planlayırsınız mı Azərbaycana getmək? İnşallah Natiq bəy bu işləri orqanizə edir. Ümid edirəm ki, mən arzulardım ki, çox çəkməsin, yəni, bəlkə Nəvruz bayramında. Yəni, olsa, o dediğim kimi, olsa çox gözəl olar. Biz də Nəvruzu çoxdan da orada yaşamamışıq, yəni Təbrizdə olmamışam. Nəvruz orada geçirdən, çox da əla olar, niyə ki? Çox gözəl. Məncə bütün mövzunu əhatə elədik biz, amma yenə də əlavə sizin amma miniatür xalçalar da vardı, onlar da həmən kolleksiyadan almışsınız, bu 13-ün içinə daxildir onlar da. Miniatür, bir dənə miniatür vardı ki, ən başda qoymuşdum, o 16-cı əsrə aiddir. Miniatürün niyə alıb bura daxil eləmişəm bu? Göstərmək üçün ki, həmin naxışlar ki, miniatürün üstün çevrəsində vardı, bu naxışlar həmin xalçalarımızın üstündə vardı. Yəni, onları bağlandırmaq və hətta orada mis qablar var, biri 17-ci əsrin ortalarına gəlir, biri də onlar bu kolleksiyanın içində dəyir. Yəni, o örnək göstərirəm ki, baxın, məsələn, bu naxışlarımız ki, xalçaların üstündə vardı, qabaqca qabların üstündə olubdur, siramiklərdə də olubdur. Bağlantıların o fəlsəfə ki vardı naxışlarda, onları bir-birinə bağlamaq üçün onları daxil eləmişdi.
Məncə bütün suallarıma cavab tapdım mən. Təbii ki, hansısa bir mesajınız, son sözünüz varsa bizi izləyənlərə, bizim oxuyucularımıza həm də. Yəni, nə demək istəyirsiniz? Amerikada bir dənə söz var. Çox gözəl sözdür. You have to bring something on the table. Yəni, bir tək gəlmişəm yemağa, hər kəs gələ bilər yemağa. Masanı yəni, gözəlləndirmək üçün hər kəs bir şey gətirməlidir. Bu ölkə yıxılmaz. Hər kəs sevgisinə, özünə düşəni bir pay gətirsə, qoysa, gözəllənər. Heç kəs də deməz, sən bunu niyə gətirdin. Siz düşünün. Mən bütün yəni, Azərbaycanlılara deyirəm ki, hər kəs əlindən gələni eləsin. Dediğim kimi bayaqda, bəlkə yoxdur, yəni orada vardı qədir bilinmir. Bəlkə niyə biz çox həvəslə yəni istəyirik ki, belə içəlli qaçırıq ki, qucaqlayaq ki, bizi mənimsəyək da, özümüz içimizi boşaldaq. Ondan da bizim yoxumuz, sizin var qədrin bilir. Sözüm bu ola bilər. Paylaşaq. Hər kəs əlindən gələn eləsin. Çox sağ ol, çox minnətdarım. Çox sağ ol.